Baxıram 130-cu suala. Düzbucaqlı üçbucağın katetlərindən biri 30 və o biri 40 olarsa, hipotenuza çəkilmiş medianın uzunluğunu tapın. Düzbucaqlı üçbucağın katetlərindən biri 30, digəri 40-dırsa, onda bunun hipotenuzu olur 50. Hipotenuza çəkilmiş medianın uzunluğunu tapın. Medianın uzunluğu hipotenuzun yarısıdır, yəni olacaq 25. 130-cu sual oldu 25. Baxaq 131-ci suala. 131-ci suala deyir ki, ABC üçbucağının təmirənləri O nöqtəsində kəsişir. Bucaq C 80 olarsa AOB bucağını tapın. Baxaq. Şəklini çəkdim. ABC-də bizə verib C bucağın 40 dərəcə, 80 dərəcə və təmirən çəkildiyinə görə 40-40 nisbətində bölünür. Bu da O nöqtəsi. Təmirənlərin kəsişmə nöqtəsidir. Təmirən çəkildiyi üçün yazdıq alfa-alfa, qamma-qamma və 40-40. Və bizdən hansı bucaq istəyir? AOB bucağını istəyir, bu bucağı istəyir. Bunun üçün yazıram. Deməli, bu şəklə baxsaq, bucaq AOB bərabərdir alfa üstəgəl 80 üstəgəl qammaya. Buradan da deməli, bucaq AOB bərabərdir alfa plus qamma plus 80. Bu şəkildə yazaq. Və biz bilirik ki, digər tərəfdən ABC üçbucağı üçün 2 alfa üstəgəl 2B qamma üstəgəl 80 bərabərdir 180 dərəcəyə. Buradan da 2 alfa üstəgəl 2 qamma bərabərdir 100 dərəcəyə və alfa plus qamma da bərabərdir 50. Alfa plus qamma 50-dirsə, gətirib yerinə 50 yazsaq, onda bucaq AOB olacaq 130 dərəcə. Baxıram sual 133-ə. Deyir ki, şəkil 2-2-də BD bərabərdir DC-yə və MBC bucağı 100 dərəcə olarsa, BAD bərabərdir 2ABD-yə. ABD-yə bir alfa desək, bizə deyir ki, BAD bərabərdir 2ABD-yə. Onda burada 2 alfa olur. BAD bucağını tapın deyir. Yəni bizdən 2 alfanı tapmaq istəyir. Yazıram, deməli. Burada xarici bucağa görə alfa 2 alfanın xarici bucağı olur 3 alfa. Deməli, bucaq D-miz oldu 3 alfa. Bucaq D 3 alfadır. Digər tərəfdən də BDC 3 bucağı bərabər yanlı olduğundan bucaq B bərabərdir bucaq C-yə. BDC 3 bucağı bərabər yanlı olduğundan bucaq B bərabərdir bucaq C-yə. Və burada bucaq B-ni tapmaq üçün bura 100 dərəcədirsə, bura alfadırsa, onda bura olur 100. Deməli, bucaq B bərabərdir 80 çıx alfa qalır. Bu tərəf 100-dürsə, bu ümumi bucağa 80 qalır. Burada alfadırsa 80 çıx alfa. Onda bucaq C də bərabər olur 80 çıx alfaya. Və bucaq D də 3 alfa. Cəmləyək, bərabər eləyək 180 dərəcəyə. Deməli, 80 çıx alfa, üstəgəl 80 çıx alfa, üstəgəl 3 alfa bərabərdir 180-ə. Buradan da alfa bərabər olur 20. Bir saniyə, bu 180-dən 160 çıxanda 20. Alfa 20. Bizdən də bucaq D-ni istəyirdi, yəni daha doğrusu BAD bucağını istəyirdi. BAD bucağı da 2 alfadır. Alfanı 20 tapmışıq deyə 2 vur 20 olacaq 40 dərəcə. Baxaq, 134-cü sual deyir, şəkil 2-3-də AB 5-dir, yazıram, AB 5-dir, bura 5-dir və BNK, BM-in tənbölənidir, tənbölən oluna görə bərabərdir bu bucaqlar və BM paraleldir, AM olarsa BM-in uzunluğunu tapın, yəni bizdən BM istəyir. Baxaq buradan. BM paraleldir, bura yazıram alfa, alfa, paralelliyə görə onda burada alfa olur. Burada alfa olur. Və biz bilirik ki, bucaq KBM xarici bucaqdır. Xarici bucaqda özünə qonşu olmayan daxili bucaqların cəminə bərabərdir. Yəni, bucaq A ilə bucaq M-in cəminə bərabərdir. BM 2 alfadırsa, bucaq A üstəgəl, bucaq M-i də çarpazlığa görə, yəni Z hərfinə görə alfa tapmışıq. Onda bucaq A da bərabərdir alfa olur. Bucaq A da alfadırsa, deməli, burada alfa olandan sonra bu üçbucaq ABM üçbucağı olur bərabər yanlış bucaq. Bərabər yanlış bucaq. AB 5-sə onda bizim BM-imiz də bərabər olur 5-ə. Bizdən də BM-i soruşurdu.
135-ci sual deyir, katetləri 12-16 olan B bəndində 15-36 olan üçbucağın böyük iti bucağının sinusunu və kosinusunu tapın. Katetlər 12-16-dırsa, deməli 12, 16, burada olacaq 20. Deyir ki, böyük iti bucağının sinusunu və kosinusunu tapın. Böyük iti bucaq, böyük katet qarşısında olan bucaqdır. Bura alfa yazıram. Yəni bizdən sinus alfa və kosinus alfanı istəyir. Birinci sinusunu tapırıq. Sinus alfa nəyə bərabərdir? Sinus alfa bərabərdir qarşıdakı katetin hipotenuza nisbəti. Bu deyilir 4 ixtisargəndə 5-də 4. Kosinus alfa bərabərdir biçik katetin, yəni 12-nin hipotenuza nisbəti. Bu da 4 ixtisargəndə olur 5-də 3. Bu şəkildə. Baxaq 136-cı suala. 136-cı sualda da deyir ki, 52 santim katetlərindən biri 48 olan katetlərindən 48 üçbucağın kiçik bucağının kotangensini hipotenuza 52 üçbucaq çəkək. Deməli hipotenuza 52-dir. Düzbucaqlı üçbucaqda katetlərdən biri 48-dir, digərində bir A yazaq. Kiçik bucağının kotangensini tapın. Kiçik bucağının kotangensini istəyir. Katetlərin digərini tapsaq, A kvadrat üstəgəl 48-in kvadrat bərabərdir 52-nin kvadratına. Əslində, burada nisbətlə də baxsaq, deməli 12, 13 yazaq bu şəkildə. A kvadratı bərabərdir 52-nin kvadratı çıx 48-in kvadratı. Buradan da A bərabərdir kök altında. Bir dəfə 52 çıx 48 yazsa olacaq 4 vurulsun. Bir dəfə də 52 plus 48 yazsa 100 olur 4, yəni 20. Aha. Bu şəkildə 20 oldu. Deməli, A-mız 20-dir və bizə nə deyir? Deyir ki, kiçik bucağın kotangensini tapın. Kiçik bucaq kiçik tərəfə söykəndir. Qarşısındakı bucaqdır. Bura alfa olsun. Yəni, bizdən istəyir kotangens alfanı. Kot alfanı istəyir. Kot alfada nəyə bərabərdir? Kotangens alfa bərabərdir bitişik katetin qarşıdakı katetin nisbəti. Yəni, 48-in 20-yə nisbəti. Yəni, bucağa bitişik katet 48-dir, bucağın qarşısına kateti 20-dir. Yəni, 48-in 20-yə nisbəti. O da bərabərdir 10-da 24, yəni 2,4. A bəndi 136-da oldu. Deməli, 2,4. Yazıram 137-ci sualı. 137-ci sualda da hipotenuza 2 idi bucaqların birinin sinusu 0,1 düzbucaqlı üçbucağın böyük katetini tapın. Baxaq. Düzbucaqlı üçbucaqdır. Hipotenuzu 2-dir. İti bucaqlarının birinin sinusu 0,6-dır. Bura alfa yazıram. Yəni sinus alfa bərabər 0,6 olarsa düzbucaqlı üçbucağın böyük katetini tapın. İti bucaqlardan birinin sinusu böyük katetini tapın. Yaxşı. Bura A yazıram, bura B yazıram. Katetləri. Sinus alfa nəyə bərabərdir? Qarşıdakı katetin hipotenuza nisbəti bərabərdir sinus alfaya. O da bərabər olub 0,6-ya. Onda buradan A-nı tapsam, A bərabərdir. 2-ni 0,6-ya vuranda olur 1,2. A-mız oldu 1,2. A 1,2-dirsə, buradan B-ni də tapa bilərik. Aha. B-ni də tapsaq Pifagora görə. B-nin kvadratı üstə gəlib 1,2-nin kvadrat bərabərdir 2-nin kvadratına. B də bərabərdir kök altında. 2-dən 1,0,8 vur 3,2. Bu deyilir, deməli 2 vur 0,8, yəni 1,6 olur. Burada oldu 1,6. Və bizdən nə istəyirdi? Bu sualda düzbucaqlı böyük katetin, yəni 1,6. Bu da belə. Keçək digər suala. Deyir ki, 138-ci sual. Katetləri 18, 24, B bəndində 17, 13 bucağın kiçik bucağının sinusu və kosinusunu tapın. Bu bayaqki sualdan da bunu da yazmam, təkrar olundu. 139-cu sual deyir ki, MNK üçbucağında MK bərabərdir M-ə. Deməli, MK bərabərdir M-ə yazaq. MNK üçbucağında MK M-ə bərabərdir M-ə. Və bucaq N fidir olub K təpəsindən ki, xarici bucaqdan 2 dəfə kiçikdir. K təpəsindəki xarici bucaqdan, bunu çəkək belə. K təpəsindən xarici bucaqdan 2 dəfə kiçikdir. Onda bura olur 2 fi. 2 fi. Və MN-i və K təpəsindəki hündürlüyü tapın. Baxaq.
Bu üçbucağın xarici bucağı 1, 2 qonşu olmayan daxili bucaqların cəmidir. Bura 2 fidirsə, bura fidirsə, onda burada fidir. Bu şəkildə. Onda bu MK M'dirsə, bu MK N üçbucağı bərabər yan üçbucağı burada M olur. Bizə deyir ki, N'ni tapın, M'ni. Və sonra nədir burada? Deməli, M'ni tapaq. M'ni 1, X deyək. Bura 2 fidirsə, burada 180 çıx 2 fid. 180 çıx 2 fid. Burada kosinuslar teoremindən istifadə edəcəm. X-in kvadratı bərabərdir. Üçbucaqda kosinuslar teoremi nədir? Bura A, bura B, bura alfa. Burada bir C tərəfdir. Əgər üçbucağın iki tərəfi onun arasındakı bucağı verilirsə, üçüncü tərəfi tapmaq üçün kosinuslar teoremindən istifadə edirik. C kvadrat bərabərdir. A kvadrat üstə gəl B kvadrat çıxılsın 2 vur A vur B vur kosinus alfa. Bu şəkildə ifadə olunur. Yəni bizdə də iki tərəfi bilirik. Üçüncü tərəfi tapmaq üçün kosinuslar teoremindən istifadə edirik. X-in kvadratı bərabərdir. M-in kvadratı üstə gəl. M-in kvadratı çıxılsın 2 vur M vur M. Vur kosinus 180 dərəcə çıx 2 fi. Bu da bərabərdir. Olur 2M kvadratı çıxılsın 2M kvadratı vurulsun. Kosinus 180 çıx fi. 180 dərəcədə o çevirmə düsturudur. Bunu keçməmiş əslində. 180 dərəcədə çevirmə düsturuna görə kosinus ad dəyişmir. Elə kosinus 2 fi olaraq qalır. Ancaq 180 dərəcə çıx 2 fi ikinci rübə düşünək. İkinci rübə kosinus da mənfi olduğu üçün qarşıya bir dənə mənfaatlı və müsbət olur. Bu şəkildə. Buradan da 2M kvadratını çıxarsam olur 1 plus kosinus 2 fi. Əslində bunu sadələşdirə bilərik trigonometrik ifadəyə görə. Deməli, x kvadratı bərabər oldu 2M kvadratı 1 plus kosinus 2 fi. Bunu sadələşdirmirəm, keçməmişdir. Olur kök adda 2M vurulsun. Kök adda 2M vurulsun, kök adda 1 plus kosinus 2 fi. Bura şimdi sadələşdirib saxlayıram cavabı. Baxaq digərinə. 140-cı suala baxaq. 140-cı sualda bizə deyir ki, bərabər yanlı üçbucağın yan tərəfi 5, oturacağı 8 olursa, oturacağı bir şey bucağın kosinusunu və hündürlüyünü tapın. Bir dənə bərabər yanlış bucaq çəkirik. Deyir ki, yan tərəfi 5-dir, yan tərəflər 5-dir və oturacağı 8 olarsa, oturacağı bitişik bucağın kosinusunu və hündürlüyünü tapın. Birinci kosinusunu tapaq, sonra da hündürlüyünü tapaq. Kosinusunu tapanda yenə kosinuslar teoremindən istifadə edin. 5-in kvadratı bərabərdir. 8-in kvadratı üstə gəl 5-in kvadratı. Yəni qarşı tərəfdəki 5-in kvadratı bərabərdir. Yan tərəflərin kvadratları cəmi çıxılsın 2 vurulsun. 8 vur 5 vur kosinus alfa. Buradan da 5-in kvadratla islah olunur. Mənfi 8-in kvadratı bərabərdir. Mənfi 16 vur 5. Bu deyilir 80. Bir saniyə. Mənfi 80 kosinus alfaya. Buradan da kosinus alfa bərabərdir 64 bölü 80. 8 ixtisar gedir. 10'da 8. Deməli kosinus alfamız oldu 10'da 8. Və bizə deyir ki, indi 140-cı və hündürlüyünü tapın. Bu hissəyə qədər oldu bucaq. İndi bunun hündürlüyünü tapaq. Bu hissəni silirəm. Bu bərabər yanlış bucağın hündürlüyünü tapaq. Hündürlüyü çəkirəm. Biz bilirik ki, bərabər yanlış bucaqda hündürlük həm median, həm tam böləndə. Onda 8'i bölür 4 hissəyə və düzbucaqlı üçbucaqdan istifadə etsək 4, 5, burada olur 3. Demək, hündürlüyümüz də olacaq 3. Keçək 141-ci suala. 141-ci sualda da bizə deyir ki, bərabər yanlış bucağın oturacağı bərabər yanlış bucaqdır. Oturacağı 24'dür. Və yan tərəfi 13'dür. Bərabər yanlı olan yan tərəflər 13. Olarsa oturacağı bitişik bucağın sinusunu və oturacağı çəkilmiş tənbələrin uzunluğunu tapın. Birinci tənbələni çəkirəm. A, B, S üçbucağında BK tənbələni çəksək, biz bilirik ki, bərabər yanlış bucaq olduğundan tənbələn oturacağı 2 bərabər hissəyə bölür. 12, 12. Onda həm də bu tənbələn həm median, həm də hündürlük olduğu üçün yarıya böldü. 12, 13 demək, ABK üçbucağına baxsaq, düzbucaqlı üçbucaqda, onda BK da olur 5. BK oldu 5. Deməli, hündürlüyü tapdıq ki, hündürlüyümüz 5'dir. Və bizə deyir ki,
Oturacağı bir şey bucağın sinusunu tapın. Sinusunu tapmaq üçün də yazıram bura bir alfa. Onda elə bu üç bucaqdan istifadə eləyərək bu bucağın sinusunu tapa bilərəm. Sinus alfa nəyə bərabər? Sinus alfa bərabərdir düz bucaqlı üç bucaqda. Qarşıdakı katetin hipotenuza nisbəti. Bu da elə oldu sinusu. Heç bayaq yəni kosinuslar teoremindən istifadə eləmədik. Əslində bayaqçında bu qaydaya nə yaza bilərdik? Birinci hündürlüyünü tapıb sonra kosinusunu tapa bilərdik. Kosinuslar teoremindən istifadə eləmədən. Baxıram 141-də deyirik, 142-ci suala deyir, katetlər 3 və 4 olan düzbucaqlı üçbucağın hipotenuzu tapın. Bunlar sadə suallardır. Katetlərlə biri 1 desimetr, hipotenuzu 25 olan üçbucağın biri katetindən. Bunlar da rahat suallardır, bunlara baxmayaq. Median düzbucaq təpəsinin 144-cü suala baxıram. Deyir, düzbucaqlı üçbucağın hipotenuzu 10-dur. Düzbucaq təpəsini çəkmiş medianın uzunu tapın. Düzbucaqlı üçbucağın hipotenuzu 10-dursa median hipotenuzun yarısıdır. Deməli o da olacaq 5. Bunlar rahatdır. 146 da eyni qaydadır düzbucaq. 146-ya baxaq. Deməli 146-cı sualda bizə deyir ki, düzbucaqlı üçbucağın düzbucaq təpəsini çəkilmiş medianı 7-dir. 7-dirsə deməli bunun hipotenuzu 14-dür. Çünki hipotenuzun yarısıdır. Katetlərlə birinin uzunluğuna bərabər. Deməli katetlərlə birinin uzunluğu da 7-dir. 7-dir. Üçbucağın o biri katetindən burada bir x yazıram. Onda x-in kvadratı üstə 7-nin kvadratı bərabərdir 14-ün kvadratına və yaxud da 30-60 qaydası. Deməli 30-un qarşısındakı katet, 30-un qarşısındakı katet hipotenuzun yarısıdır, onda bu da 60 olur. 60-ın qarşısındakı katetə digər katetin kök 3 misli olur. Bu şəkildə. 147-ci sual düzbucaqlı üçbucağın kateti hipotenuzla 12-13 nisbətində də o biri katet. Bunlar Pifagora aid olan suallardır. Bunları keçirəm. Aha. 148-ci sualda da bərabər tərəfli üçbucağa aid sualdır. Onu da keçirəm, yazmıram. İstəyirsiniz yazaq. Qaydanı əzbər bilirsiniz, bunu yazmaq rahatdır. Bərabər tərəfli üçbucağın perimetri 12 olursa hündürlüyünü tapın. Bərabər tərəfli üçbucağın perimetri 3A düsturundan hesablanır. 3A 12-dirsə A-sı 4-dür. Tərəfi 4-dür. Onun hündürlüyünü tapın. Hündürlüyü H bərabərdir A kök 3 böl 2 düsturundan hesablanır. Bu da 4 kök 3 böl 2. Yəni olacaq 2 kök 3. Sonra deyir ki, B bəndə perimetr 24 son sahəsini tapın. Sahəsi də S bərabərdir A kvadratı kök 3 böl 4 düsturundan hesablanır. Yəni A burada tərəfdir. Medianı yenə H bərabərdir, M bərabərdir. Median təmirən hündürlük bir-birinə bərabərdir. Bu da A kök 3 böl 2 düsturundan hesablanır. A burada tərəfdir. Bu şəkildə yazırıq. 149-cu suala baxıram. 149-cu sualda da ABC üçbucağında baxıram 149-cu suala. Deyir ki, ABC üçbucağında AB 12-dir. AB 12, AC 10-dur. Bucaq A 60 olarsa BC tərəfini tapın. BC tərəfini tapmaq üçün kosinuslar teoremindən istifadə edirik. Yenə x-in kvadratı bərabərdir 12-nin kvadratı üstə gəl 10-un kvadratı. Çıxılsın 2 vur, 12 vur, 10 vur, kosinus 60 dərəcə. Kosinus 60 dərəcə, bu da bərabərdir. 144 üstə gəlinsin 100, çıxılsın 24 vur 10. 240. Kosinus 60 dərəcədir, 2-də 1 deməkdir. Bunlar ixtisar gedir. 244 çıxılsın 120-yə. O da bərabərdir 4, 2, 124. Deməli, x-imizin kvadratı bərabərdir 124-dürsə, x kvadratını tapırdıq biz. X də bərabərdir 124-də kök altında 4 vur 35 kimi yazsaq, 2 kök 31. Bu şəkildə alınır. Keçirəm 149-cu sualda kosinuslardır, 150-ci sualda da kosinuslardır. Deməli, bir bucaq və iki tərəf verilib. Baxaq, bir dənə 150-nin birinə də baxaq. Ola bilər sinuslardan istifadə olsun. Deməli, MNK. MNK üçbucağında MN kök altda 73-dür və MK 8-dir.
Bucaq K 60-dır və bizdən NK tərəfini istəyir. Bir saniyə. Burada MK 8-dir. NK tərəfini soruşur. Burada X yazır. Yenə eyni qaydada kosinuslar teoremi ilə yaza bilərik. Kök 73-ün kvadratı bərabərdir 8-in kvadratı, yəni x-in kvadratı çıxılsın. 2 vur, 8 vur, x vur, kosinus 60. Buradan da 73 bərabərdir 64, üstə gəl x kvadrat çıx, 16 vur, x. Kosinus 60-da 2-də 1 deməkdir. Buradan da x-lar gedir, x kvadrat çıx 8x. 64-dən də 73-ü çıxsa, olacaq deməli -9. Bərabərdir 0. Buradan da baxsaq, köklər cəmi 8, hasili -9 adədlər -1 ilə 9-dur. Ona görə cavab olacaq 9, x-imiz olacaq 9. Bu da 150-ci sual.